Azərbaycanda mən elə bilirəm ki, ən yaxşı musiqi aparıcı bizim bu dostumuz Tofiqdir. Tofiq əlbəttə axır zamanlar bizim televiziyada cazı çox yaxşı təbliğ eləyir və cazın bilicisidir. Və caz haqqında həm Sovet cazı, həm Azərbaycan cazı, dünya cazı hər şeyi bilir və onu çatdırmağa etmək imkan tapır, özündə çox maharətlə onu eləyir. Amma bu yaxınlarda mən gördüm ki, bu belki ixtira elədim özüm üçün. Sən demə, bizim Azərbaycan televiziyasının səhər verilişləri var, bilməm kim baxır, baxmır. Tofiq aparır, bir gözəl bir qızla aparırsan. Çalışıram.